Beyləqan rayonunda zənzirvari yol nəqliyyat hadisəsi baş verib. Moğan TV xəbər verir ki, Beyləqan rayon icra hakimiyyətinin xidməti avtomobili 2 maşına dəydikdən sonra hasara çırpılaraq alışıb. Hadisə Beyləqan rayon mərkəzində qeyd alınıb. Hərəkətdə olan 11AA055 dövlət nömrə nişanlı Nissan markalı minik maşını öncə VAZ-2107 markalı avtomobilə, sonra isə Nissan Sunny markalı maşına çırpılıb. Qəza nəticəsində 2 nəfər müxtəlif bədən xəsarətləri alıb. Qeyd edək ki, 11A055 nömrəli avtomaşın Beyləqan rayon icra hakimiyyətinin başçısının humanitar məsələlər üzrə müavini Yeganə Məmmədovanın xidməti maşınıdır. Hadisə zamanı müavinin xidməti maşınında olmasa da onun sürücüsü və qardaşı olan Yaqub Məmmədov və rayon icra hakimiyyətinin başçısının xidməti sürücüsü avtomobildə olub. Bakla bağlı araşdırma aparılır.